12-28 iyun tarixlərində Azərbaycanda ilk Avropa oyunları keçirilir. 20 idman növü üzrə təşkil olunan yarışları izləmək üçün Bakıya bir çox ölkələrdən turistlər gəlib. Maraqlıdır, onlar Bakı haqqında nə düşünür? Biz də GSRFM olaraq xarici qonaqlardan Bakının onlardan necə təəssürat yaratdığını soruşduq. Mənim adım Matias Grimdir. Mən Sloveniyadan Avropa oyunları üçün gəlmişəm. Bu mənim Azərbaycana ilk gəlişimdir və mən burada çox təəccübləndim. Bakı, Milan, Budapeşt kimi çox müasir şəhərdir. Mən Bakını bəyəndim. Mənim adım Pek Hansdır. Mən Finlandiyadan bura yoldaşımla Avropa oyunları üçün gəlmişəm. Bakı çox gözəl şəhərdir. Biz 2 gündür buradayıq. Biz dünən atletika yarışlarında olduq. Hər şey çox maraqlı idi. Biz daha əvvəl Azərbaycanda olmamışdıq. İnsanlar çox səmimi və mehribandırlar. Baxmayaraq ki, bu günlər hava istidir, biz Bakını çox sevdik. Mən Finlandiya Boks Federasiyasının prezidentiyəm. Biz komandamızla Bakıya Avropa oyunlarında iştirak etmək üçün gəlmişik. Bakını çox sevdim. Oyunların təşkilatçılığı gözəldir. Xüsusilə də insanlar çox mehribandırlar. Əgər mənim nədəsə yardıma ehtiyacım olsa, onlar mənə kömək edir. Həmçinin Bakıda insanlar çox xoşbəxtdirlər. İnsanlar çox yaxşıdırlar, buranın yeməkləri isə möhtəşəmdir. Doğrudur, Xəzər dənizi ilə bağlı fikirlərim elə də ürək açan deyil, suyu çirklənib. Ancaq mən bunu görməzlikdən gəlirəm. Ümumilikdə isə hər şey yaxşıdır. Mən düşünürəm ki, Bakı fantastik və qeyri-adi şəhərdir. Burada insanlar çox yaxşıdırlar, şəhər də olduqca gözəldir. Siz bu oyunların təşkil olunması üçün kifayət qədər iş görmüşsünüz və bu çox möhtəşəmdir. Mənim adım Keşərdir. Biz Bakıya Böyük Britaniyadan qızımın üzgüçülük yarışını izləməyə gəlmişik. Bakını çox sevdik. Hər yer təmiz və yenidir. Bu isə çox yaxşı bir dəyərdir. Mənim adım Martindir. Mən Niderland Basketbol Federasiyasında çalışıram. Bakı çox böyük, gözəl və həmçinin təmiz şəhərdir. Hələlik bir gündür buradayam. Ona görə hələ hər şeyi görməmişəm. Bakının gözəlliyi məni çox təəccübləndirdi və heyrətləndirdi. Bütün bakılıları olimpiya oyunlarının keçirilməsi münasibəti ilə təbrik edirəm. Bu olimpiya oyunları millətlər arasında dostluğu daha da qüvvətləndirəcək. Mən turistəm. Azərbaycana həyat yoldaşımla ziyarətə gəlmişəm. Bakını çox bəyəndim, gözəl şəhərdir. İnsanları mehribandır, yeməkləri də çox gözəldir. Burada yaxşı vaxt keçirdim, bütün şəhəri sevdim, xüsusilə də şəhərin tarixliyini. Favoritim isə Qız Qalası oldu, o həqiqətən də çox gözəldir.